Mübarək olsun, xoşbəxt olsun. Belə dünyanın ən gözəl günlərini görsünlər. Ya Rəbbim, mən də söyləyim, bunlara baxın. Bir-birini başa düşsünlər. Oğullu, uşaqlı olsunlar. Ya Rəbbim. Amin. Xoşbaxt olsun, şirin olsun, axıllı olsunlar, meyvan olsunlar. Həmişə qoyba, amasının sözə baxsın, yoldaşı da, özü də şirin olsunlar, gözəliyi olsunlar, bunlardan gözəliyi əksin olmasın. Həmişə xoşbəxtlik bunlardan, həmişə rəhiklərin bir can gücü olsunlar. İstənilən anda biz varıq hər yanda Rusiya, Ukrayna, Azərbaycanda
Azerbaycan'da Gürcistan'da canımız var bizim vatanımız Yeyip içey dostlar karalmasın kanımız Gürcistan'da canımız Borçalı ünvan Ukrayna Azerbaycan'da Gürcistan'da canımız var bizim vatanımız Yeyip içey dostlar karalmasın kanımız Gürcistan'da canımız Borçalı ünvanımız Yeyip içey dostlar karalmasın kanımız
kalemim tükenir. Ne kadar narinsin, kıyamam dokunmaya. Ne güzel gözlerin var, güneşte çalar elaya. Bak bak, nefesim tükenir. Hayal değil bu, hayatın ta kendisi. Aşkımız şimdiden aşkların efendisi. Aşkımız şimdiden aşkların efendisi. Thank you.
sesinden. Arzum budur herkese şadlık nasip olsun. En sonuncu pille de eşik mertebesinde. Arzum budur herkese şadlık nasip olsun. Allah hoşbaxt eylesin oğlu uşağınız. Ne ürəklər, ne ağzınız. Canımız var bizim atanımız, yeyib içək dostlar, qaralmasın qanımız. Gürcüstandı canımız, onu çalıb ünvanımız, yeyib içək dostlar, qaralmasın qanımız.
eybi yox biz danışaq Titrəsin səslərimiz Utanıb sussaq əgər Heç olar islərimiz Mən unutsam bunu sən Getirərsən dilinə Deməsəm gizli qalar Deyəsən ki bilinə Səni bil ki bir ürək Sevəcək gerçəkdən Xəbərin olmalıdır Bu eşqdən istəkdən Sən deyirsən bilə bil Ürəyimdən keçəni Çünki mən çox sevirəm Sən hər bir kəsdən Sən hər bir kəsdən Bir dərdə düşür Mən də tapdım beləsin Görəsən mən nə edir Səni xoşbəxt eləsin Sən elə sev ki məni Elə eşq bəslə mənə Elə xoşbəxt elə ki Səni qəlbim biləsin Səni bil ki bir ürək Sevəcək gerçəkdən Xəbərin olmalıdır Bu eşqdən istəkdən Sən Çünki mən çox sevirəm Sən hər bir kəsdən Səni bil ki bir ürək Sevəcək gerçəkdən Xəbərin olmalıdır Bu eşqdən istəkdən Sən deyirsən bilə bil Ürəyimdən keçəni Çünki mən çox sevirəm Sən hər bir kəsdən Sən hər bir kəsdən Sevəcək gerçəkdən Xəbərin olmalıdır Bu eşqdən istəkdən Sən deyirsən bilə bil Ürəyimdən keçəni Çünki mən çox sevirəm Sən hər bir kəsdən Sən hər bir kəsdən Əlini qoyun Gözümden Tanrı nuru dökülüyor Durulanıp bulaktan mı gelmişsen Duyguların kanadına çevrilip Nağme yolu dodaktan mı gelmişsen Bir ovçuya ismetime ol gelip Bal yanına çak Gelmişsen, gelmişsen Nağme yolu dodaktan mı gelmişsen Gelmişsen, gelmişsen Mele yolu uzaktan mı gelmişsen Çiçeğini dererdim Çiçeği olsan yaylığı üste sererdim
Ben de olsam seni çoktan görerdim. Mele yolu uzaktan mı gelmişsen? Bir ovçuya kismetime ol gelin. Av yanına çakmak gelir bal gelin. Tufanlara sınavlara bal gelin. Sevgi adlı sınav. Oğlum, gelişinle sevinç bahşettin sen hamımıza. Şerefinle, şöhretinle arka ol bu ele. Hayat şirin, gah acı olsa da bela. Varlığın benim için yaşamak sebebim. Sen şehrim, sen nağmem, sen şirin tabim. Başımın tacısan, şekerim oğlum, şekerim oğlum. Sen sirli dünyamsan, hem atamsan, hem de ki oğlum. Layık ol sen babanın adına, ben bakıl sevinim. Sen benim canlan aziz, üreyim oğlum, üreyim oğlum. Sevinç bahşettin sen hamımıza. Şerefinle, şöhretinle arka ol bu ele. Hayat şirin, gah acı olsa da bela. Varlığın benim için yaşamak sebebim. Sen şehrin, sen nağmem, sen şirin tabim. Başımın tacısan, şekerimin oğlum, şekerimin oğlum. Sen şirin dünyamsan, hem atamsan, hem de kir oğlum. Layık ol sen babanın adına, fehredin sevinin. Sen benim canlan aziz, üreyim oğlum, üreyim oğlum. Şekerimin oğlum, sen şirin dünyamsan, hem atamsan, hem de kir oğlum. Layık ol sen babanın, sen şirin dünyamsan, hem atamsan, hem de kir oğlum. Layık ol sen babanın adına, fehredin sevinin. Sen benim canlan aziz, üreyim oğlum, üreyim oğlum.
Allah xoşbəxt edəsən. Bu günə başa düşənlər olsun. Allah oğlunu bizdə eləsin. Amin, amin. Bir yastıkta kocanım. Hay bala. Sen abi ne bir yastıkta? Ben tolu ile yastık. Hoşan arasınlar. Hoşbeyat olsunlar. Bir yastıkta kocasınlar. Birbirini başa düşenler. Yakışır, yakışır, yakışır. Telesime, bu da öde. Thank you.
Ha, qudalar gəlib qonşuları dəvət edək. Sərvər burdan sədə deməli. Qudalar da gəlir. Ey, xoş gəlmişsən ay qudam, ay qudam, ay qudam. Gəlişin oldu bayram, ay qudam, ay qudam. Xoş gəlmişsən ay qudam, ay qudam, ay qudam. Gəlişin oldu bayram, ay qudam, ay qudam. Sən bizi bəzəysən, bəzəysən ay qudam. Qohumluğun təməlisən, təməlisən ay qudam. Qudam, ay qudam, mehriban qudam. Ey aziz qudam, qudam ay qudam, mehriban qudam, ey aziz qudam. Sən hepimizin bəzəysən, bəzəysən ay qudam. Qohumluğun təməlisən, təməlisən ay qudam. Sən hepimizin bəzəysən, bəzəysən ay qudam. Qohum kimi əbədisən, əbədisən ay qudam. Təbii ki, sözü Əliyar müəllimə verəcək, amma siz xoş gəldiniz deyin. Ondan sonra inşallah söz söhbət Əliyar müəllimlikdir. Buyurun, yaxın tut. Ay cəmat, xoş gəlibsiniz. Yeyin üçün kef çək. Tamadamız Əliyar müəllim. Ay sağ ol, var ol. Hər vaxtınız xeyr olsun, hörmətli məclisləri, əziz qonaqlar, əziz qudalar, əziz eloğullar. Sizlərin hər birini Sədan bəyin toy məclisində salamlayıram. Hər birinizə ailənin adından bir daha xoş gəldiniz deyirəm. Və bu toy məclisini açıq elan edirəm. Məclisimizi davam elətdirmək üçün məclisin səbəbkarlarını məclisə dəvət eləmək lazımdır. Bunun üçün musiqilərimiz gözəl bir musiqini səslandırsınlar. Operatorumuz bu sənəni müşahidə eləsin. Səbəbkarları məclisə dəvət edək, məclisimizi davam edəsirək. Buyurun, xaç edək. Gəlin alıqış deyək, təbrik eyləyək, qədəmi xoş olsun qoşa gənclərin. Ağırlı, uşaqlı bir əmir sürsün, törfək üçün başdan başa gənclərin. Sədan bəy, Aysun xanım, xoş gəldiniz məclisimizə. Buyurun, xanımın üzündən qırmızı örpəyi qaldırın. Buyurun, örpəyi götürün.
Qoruyaq eşki onun xatirinə. Çox gözəl, bəli, bəli, alqışlara dəyirdi, var olun. Var ürəkdə. Hə, buyurun. Ən yaxın zamanda yetsin yerinə. Buyurun, o şirinlik tortunun kəsilməsi mərasimini təşkil edən xəmirdə xahişəlik onu sadəqlə. Lentə götürsün. Qoruyaq eşki onun xatirinə. Nə qədər niyyətimiz var ürəkdə. Ən yaxın zamanda yetsin yerinə. Biz iki aşiq. İki divane, biri şembin, biri pervane. Onların sevgisi sanki bir nala. Onların eşki bir efsane. İki aşık, iki divane, biri şembin. Eşkilə baxan gözlərini sən danış, mən sən saatlarla susum. Göstər mənə ən dərin hisslərini. Çox mübarəkdir, bax beləcə şirin, mənalı bir ömür yaşasınız gənclər. Sözlərini, mənə eşkilə baxan gözlərini. Ən dərin hisslərini. İki aşiq, iki divanə. Biri şəmdir, biri pərvanə. Onların sevgisi sanki bir nada. Onların eşki bir əfsanə. İki aşiq, İki divane, biri şemdir, biri pervane. Onların sevgisi sanki bir nana. Onların eşki bir efsane. Başla, buyur görək. Təbrik elə. Allah xoşbəxt eləsin, oğlu şaxlı, dəlimizi gülmüş olsun. Xoşbəxt olsunlar. Bəli, xoşbəxt olun. Xoşbəxtlik elə bir varlıqdır, həyatda insana lazım olan hər bir şey onun daxilində yerləşir. Yaxın durun, elə. Çox gözəl, indi torta ortadan götürək, gənclər məhəbbət rəqsinə dəvət eləyək. Ben de dünya vurdum, tek sakinim oldum ben.
Yine bu musiqinin sedaları altında yerlerinizi tutun. Bəli, hörmətli məsələrim, bugün hər birimiz iki gəncin həyat salnaməsinin başlanız gününə gəlmişik. Bugün hər birimiz Sədən bəyə, onun nişanlısı Aygün xanıma xoşbəxt olun deməyə gəlmişik. Bugündən başlanan həyat yolunda gənclərə səadət, xoşbəxtlik dolu bir ömür arzuluyuruq. Aysun xanıma gəldiyin ər evində öz xoşbəxtliyini, səadətini tapasan deyirik. Mehriban, qayğıkeş bir ana olasan. Sədad bəyə isə öz ailəsinə, öz soy kökünə layiq gözəl bir ailə bacısı, gözəl bir ata olmağı arzuluyuruq. Sədad bəy, Aysun xanım, xoşbəxt olasınız. Sizə ən ali sevgi, ən ülvi məhəbbət arzuluyuram. Beşik başında dayanasınız, körpə qayğısı çəkəsiniz. Bala böyüdəsiz, qız köçürəsiz, gəlin gətirəsiz. Gün o gün olsun, sizin əyləşdiniz bu taxtacda sizlərin övladları əyləşdin. Sizə can sağlığı, xoşbəxtlik dolu bir həyat arzuluyuruq. Hörmətli məsuləri, məclisimizin gediş haqqında balaca bir arayış verim ki, bugünkü bu gözəl məclisin aparıcı sənətkarları gənclik ansamblıdır. Ansambl bütün üzvlərini salamlayıram. Bu toy məclisinin çəkilişini yaddaşlara köçürən Qabal studiyasına təşəkkür edirəm. Dadlı ləziz yeməklərini bişirən Power komandasına çox sağ ol deyirəm. Eləcə də bu sarayı bizlərin ötəsində verdiyi üçün xalq qardaşa çox sağ ol deyirəm. Və bu toy məclisinin araya ərsiyə gəlməsində əməyi olan bütün insanlara çox-çox sağ olun deyirəm. Sizlərə isə gözəl istirahat arzulayıram və inanıram ki, belə bir sənətkarlarla əlbəttə sizlərin dəstəyi ilə gözəl bir toy məclisinin iştirakçısı, gözəl bir axşam yaşayacaqsınız. Beləcə buyurun Fərman, Rasim, təbriklərinizi, ondan sonra meydan məclis sizlərindir. İlk təbrik ilə ansamblın rəhbəri Rasim qardaşımızdan eşitək. Bir dəqiqə Rasim, üzr istəyirəm. Qadım, hala mikrofonda söz də görürüm. Xoşbəxt olsunlar. Aysa, mahnı oxuyarsam mı? Mahnı oxuyarsam mı? Onda nəyə durursunuz burada? Biraz ağırda durun da. Çox sağ olun Əliyar müəllim söz verdiyinizə görə. İlk öncə bu gözəl qabağımızın gözəl insanlarını salamlayırıq. Hər birinizi xoş gördük. Əzizi və dəyərli insanlar, qonaqlar, hər birinizi xoş gördük, səfalar gördük. Qoy elimiz, obamız həmişə belə toylu bu saatli olsun. Və bəyimizə, gəlimizə gəldikdə hissəs edən qardaşımızı təbrik edirik, öz sevgili cananı ilə Allah mübarək eləsin. Sevgili məhəbbətli olsunlar, dinli imanlı olsunlar inşallah. Elimizə, obamıza layaqlı bir cütlüyü olsunlar. Allah mübarək eləsin deyirik. Və valideynlərə göz aydını veririk. Gözünüz aydın olsun deyirik. Allah ürəyinizə eləsin deyirik. Allah bütün valideynlərə qismət eləsin. Balasının bax belə gözəl təxt tacdan izləmək. Bir daha təbrik edirik. Allah xoşbəxt eləsin deyirik. Və söz Fərman müəllimdən buyurun, gözəl bir mahnı ilə, gözəl təbriklərlə. Can, can qadasını alım, hər vaxtımız xeyir olsun. Mənim gözəl xalqım, əvəzsiz xalqım, müqəddəs xalqım. Hamınızı ürəkdən salamlayırıq. Nə xoş ki, bu gözəl günü birgə bölüşürük. Bu gözəl axşamı, əvəzsiz axşamı bizə bəxş edən Sədən bəyimizi, Aygün xanım, sizi ürəkdən təbrik edirik. Siz nə gözəlsiniz? Sizin adınız da gözəldir. Özünüz də gözəlsiniz. Toyunuz da gözəldir. Gələn qohumlar da gözəldir. Maşallah, Əliyar müəllim. Dünyasını dəyişənlərin Allah yerini cənnət eləsin. Burada iki qəhrəman ana var. Mən onlara qəhrəman ana dərdim. Gəlin, həm bəyimizi gəlinimizi alqışlayaq, həm o iki ananı alqışlayaq, ürəkdən alqışlayaq. Üzünüz gülsün. Günə gün olsun, artıq yeni il yaxınlaşır. Gələn ildə qucağınızda nəvə gəzdirəsiniz inşallah.
Allah xoşbəxt eləsin atam. Sədən, sən bizim ürəyimizsən. Sən hamımız çox istəyirik. Öpürük, bağrımıza basırıq. Xoşbəxt yox, xoşbəxt yox. Xoşbəxtlərin xoşbəxti olasınız. Bəxtiyar olasınız. Qurban olsun fərmanəmiz sizə. Söz vermişik sizin toyunuzda. Necə ki, qız evində gözəl iştirak elədik. Bugün də gözəl iştirak eləyəcək. Təbii ki, hamımızın dəstəyimizlə. Hamınıza da qurban olum ki, bugün Silovliyev özümüzü gözəl iştirak eləyək. Allah hamımızı var eləsin. Oturun, əyləşin, qurban sizə, var olun. Çox sağ ol, Əliyar müəllim, ansambl var olun. Büyüm başqa abı havadayıq. Rasimə deyirəm, elə bilək ki, 5-6 gündür qarı çöpdə deyirsən, səs çıxdır, öyrə də yaxşıdır. Var olun, bir gözəl mahnı mən oxuyum da. Mən sizə gül demərəm, Əliyar müəllim, gülün ömrü az olur, az olur, az olur. Mən sizə bülbül demərəm, bülbül qəfəsdə yolur. Mən sizə can deyərəm, sizə qurban can deyərəm. Mən sizə can deyərəm, can deyərəm, can deyərəm. Can candan əziz olur. Can candan əziz olur. Əziz olur. Sən toyunda bak, elə güzel oxuyur onları. Yaşayın xoşbəxt, yaşayın firavan. Xoş keçsin ömrünüz sizin hər zaman. Bu ömür yolu tutmasın duman. Yenicə həyatı öyrənirsən sən. Yaşayın xoşbəxt, yaşayın firavan. Xoş keçsin ömrünüz sizin hər zaman. Bu ömür yolu tutmasın duman. Yenicə həyatı öyrənirsən sən. Nə gözəl zamandır, nə gözəl gündür. Bugün öz sevdiyinlə evlənsən sən. Nə gözəl toydur, nə gözəl gündür. Bugün öz sevdiyinlə evlənsən sən. Nə gözəl zamandır, nə gözəl gündür. Bugün öz sevdiyinlə evlənsən sən. Nə gözəl toydur, nə gözəl gündür. Bugün öz sevdiyinlə evlənsən sən. Sağ ol adam. Bir daha, bir daha. Nə gözəl zamandır, nə gözəl gündür. Bugün öz sevdiyinlə evlənsən sən. Nə gözəl toydur, nə gözəl gündür. Bugün öz sevdiyinlə evlənsən sən. Nə gözəl zamandır, nə gözəl gündür. Bugün öz sevdiyinlə evlənsən sən. Nə gözəl toydur, nə gözəl gündür. Bugün öz sevdiyinlə evlənsən sən. Bugün öz sevdiğinle evlenirsen sen. Bugün öz sevdiğinle evlenirsen sen. Hoşbəxt olun, hoşbəxtlərin hoşbəxt olun. Var olun, var olun. Hər birinizə təşəkkür edirəm. Sağ ol Fərman. Rasim, çox sağ olun. Allah sizlərin səsini qoynayın ki, bu saraydan elimizin, obamızın hər qapısından, hər həyatından gətirsin. Çünki sizlərin istəyi xoş, niyyəti alidir. Bəli,
öz sevdiğinle evlenirsen sen. Sedan Bey, dünyada xoşbəxtlikdən başka heç nə yoxdur. Qoca bir baba nəvəsinin əlindən tutub kasıb bir baba dərya kənarına getmişdi. Gördü orada üç varlıq var. Birinin boynundan asılıbdı şan şöhrət, digərinin boynundan asılıbdı var dövlət. Üçüncüsünün boynundan asılıbdı ki, xoşbəxtlik. Nəvə bunu oxuyan kim dedi baba, gəlsənə dedi, elə bu var dövləti götürək, hamıdan var dövlətdə olaq. Çünki biz çox kasıbıq. Dedi, yox abala. Dedi, onda gəl dedi. Şan şöhrəti götürək, hamıdan şanlı şöhrətdə olaq. Baba yaxınlaşdı, xoşbəxtliyi götürdü. Dedi ki, xoşbəxtlik olan yerdə şan şöhrət də var, var dövlət də var. Sizə bütün varlığı arzulayıram. Gözəlim, mən səni sevirəm. Dünyanın yaşı qədər sevirəm səni, dağların daşı qədər. Sən mənim tək gülümsən, süsənim sümbülümsən, gül üstündə oxuyan azad şən bülbülümsən. Gözəllikdə bənzəməz ulduz sənə, ay sənə, axtarsam yer üzünü tapa bilməm tay sənə. İstərəm səninlə dünyanı gəzəm qoşa, çətinliyə sinə gərib ömrü vuran başa. Bir də istərəm olsun sevgimiz qarşılıqlı, ürəyimiz tərtəmiz, gözlərimiz işıqlı. Mən sənə yar deyəndə sən mənə can deyəsən. Mən səni sevdiyim tək, sən də məni sevəsən, sən də məni sevəsən. Sizə ən ali sevgi, ən ilvi məhəbbət arzulayıram. Ömrün 90-ında 100-ündə sevməyi bacarasınız. Bir daha xoşbəxt olun, var olun. Hörmətli bacıları, biz hansısa bir işi görəndə həmişə böyüklərimizdən xeyr-dualar alırıq. Laf istəyir, nəsə bir şey alaq və yaxud da nəsə bir şey sataq, nəsə bir şey tikək. Və ola ki, toy məclisi və orada da biz yenə ağsaqqallarımızın, ağbirçəklərimizin xeyr-dualarını alacaq. Fəqət dünya gəlimli, gedimli dünyadır, bunu hamımız bilirik. Ölüm deyilən məfhum şey, min il bundan qabaq da var idi, bugün də var, min il bundan sonra da olacaq. Bugün babalardan, nənələrdən dünyasını dəyişənlər var. Onların hər birinin ruhu şaddır. Çünki onların nəvələrinin toydu. Bugün Eyüb babaya, Zərxanım nənəyə, Lecid Əlxan babaya, mərhəba nənəyə, cənnət məkan arzulayıram. Amma yaşamağa dəyər. Burada iştirak edən babalara, nənələrə, hər birlərinə can sağlığı arzulayırıq. Və nənələri, babaları buraya dəvət edəcək ki, bu gözəl balalara bir ağsaqqal, ağbirçək xeyir duası versinlər ki, onların xeyir duası ilə bu insanlar həyatda ruzi qismət tapsınlar. Mən ad çəkməyəcəm. Kimlər özünü Sədan bəyə, Aysun xanıma, baba nənə hesab eləyirsə, yaxın gəlsinlər. Kimlərin ürəyində bu his, bu təfər varsa, yaxın gəlin, xaiş edirəm. Çünki bugün sizlərin xeyir duasının onların ehtiyacı var. Qoy sizlərin xeyir duası Allahın xoş saatına, xoş anına düşsün və təbriklərinizi çatdırın. Gəl görüm, ay Sabir, qağa, yaxın gəlin. Mən burada yenə deyirəm ki, əlavə ad çəkmirəm, kimlər özünü qəlbən, mənən, nənə hesab eləyir, baba hesab eləyir, yaxın gəlsinlər. Gəl, ay Gülü bacı, yaxın gəlin. Qağay, gözünüz aydın olsun. Bilirsiniz, bu gənclər, yaxın gəlin, həyata yeni qədəm atırlar. Onların sadəcə olaraq mənəvi bir dəstəyə, mənəvi bir xeyr-duaya ehtiyacları var. Buyurun. Xoşbəxt olsunlar. Bir yastıda qocalsınlar. Bir-birinin sözünə baxan olsunlar. Qayın əsin, qayın təsir sözünə baxan olsun. Allah bizim balaların ikisini də xoşbəxt eləsin. Elə olsunlar ki, qızımız... Qaynənəsinə ana deysin, ana kimi qiymət qoysun. Yeznəmiz də ki, bizə oğul kimi qiymət qoysunlar. Allah xoşbəxt eləsin. Sizi təbrik edirəm, bala. Allah eşidən nəyinə çatsın ki, xoşbəxt olun. Bir-birinizin
Eşidin birbirinizi başa düşün. Allah xoşbəxt eləsin bizim balalarımızı. Can desin, can eşsinlər. Qoşa yarısı, qoşa qarısınlar. Bizim balalarımız amin deyən gününə düşsün Allahın. Amin, mübarək olsun. Qoy xoşbəxt olsunlar. Bunların atalarının yeri cənnət olsun. Onlar görməz bu günləri. İndən sonra bunlar xoşbəxt yaşamanı bunlardan arzu eləməmişim. Mənim yaşıma qoy çatsınlar, uzun ömür sürsünlər, xoşbəxt olsunlar, atananın sözünə bahan olsunlar, güzel olsunlar. Xoşbəxt olsunlar, oğullu qızdı, nəvəli nəticəli olsun, ağıllı kəmallı olsun, həmişə adlı sandı olmuş olsun, sağ olsun. Xoşbəxt olsunlar, oğlu qızda olsun, yar yanlardan olsun. Xoşbəxt olsun, oğlu qızda olsun, yar yanlardan olsun. Gözünüz aydın olsun. Sizlərin hər birinə can sağlığı arzulayırıq. Gün o gün olsun ki, siz babalar, nənələr, bu gənclərin, körpələrin xeyir işlərində də beləcə canildən iştirak eləyəsiniz. Hər birinizə gözünüz aydın olsun deyirik. Və qalanın musiqçilərimizdən də. Qoy sizlərin xeyir duasını Allahın xoş saatına, xoş anına düşmüş olsun. Buyurun, güzel bir musiqi, meydan babaların, nenelerin. Allah ömür versin. Bir güzel mahlar biz de okuyak, baba nene raks etsin. Ve bəyimiz gəlimiz de gelecek dilerim. Gösterirsin aynadan, aynadan güzel, aynadan baldadan güzel, baldadan aynadan güzel, aynadan gösterirsin aynadan. Hoş mu kızın halına, sedan değer verdiler. Aynadan güzel, aynadan, ha baldadan, baldadan, aynadan, aynadan. Ne hoş gündüm oynayan. Kövrələndə gözündən əmsələ yalın gün, kövrələndə gözündən.
sana yanım günü. Gelin vuruldum sana, güzel günüm gülşene. Ay gözüm vuruldum sana, güzel günüm gülşene. Bu kadar doğmasan bana, kim sana ömrüm günü. Bu kadar doğmasan bana, kim sana ömrüm günü. Bir mahal diyelimizin arası, binemedi aramızda kalası. Bir karıştı derdimizin şarası, bir bana baksana eyvallah. Yandırıp yakır sana göydoğundaki. Ay güzel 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 eyvallah ya göydoğundaki. Daki boy kadın, alım alım o derdim alım. Yaşa yaşa. Mübarek eylesin. Babalar, neneler var olun. Var olun, çok var olun. Ay sağ olun. Ay, sağ olun.